əsər Çox zaman sərsəri Küləklər bir xəbər Hər səhər, hər axşam Hər axşam, hər səhər Çox zaman sərsəri Küləklər bir xəbər Bir yaxın dost kimi Qapımı döyərlər Küləklər, küləklər Bəstəkar küləklər Bir yaxın dost kimi Qapımı döyərlər Dünyanı dolaşan Bəxtiyar küləklər Dünyanı dolaşan Bəxtiyar küləklər Məşəniz daşarkən Bağların şehindən Mey sorub coşarkən Ey çılığın küləklər Məşəniz daşarkən Bağların şehindən Mey sorub coşarkən Nalqıran dağları Atlayıb aşarkən Məni də alınız Uçayım dağlara Nalqıran dağları Atlayıb aşarkən Könlümdə nə varsa Açayım dağlara Məni də alınız Uçayım dağlara Bəziniz qorxu Bəziniz qorxusuz Bəziniz Küləklər, küləklər, ey sərin küləklər Sizdə var qoxusu hər yerin küləklər Küləklər, küləklər, ey sərin küləklər Sizdə var qoxusu hər yerin küləklər Dünyanı dolaşan bəxtiyar küləklər Çox sağ olun, Eyüb müəllim. Çox təşəkkürlər bu gözəl ifa üçün. Elçin müəllim, bugün müasir bəstəkarlardan danışırıq və müasir bəstəkarların bariz nümunəsi kimi elə siz burada əyləşmişsiniz və ilk sualımı bunun üçün sizə ünvanlamaq istəyirəm. Necə oldu ki, bax, bu sənəti seçdiniz? Kimdən bəhrələndiniz, kimdən dərs aldınız? 17 il bundan qabaq mənim ilk, yəni bax, belə sənət işim, ilk addımım məhz Mikayıl Müşfiqin yaradıcılığına müraciət elədim Ana və Küləklər şeirinə. Və elə oldu ki, çox qısa müddət ərzində biz onu ərsəyə gətirdik, Eyüb onu xalqa sevdirdi. Və mən bu saat böyük bir qürur hissi keçirirdim ki, bilirsiniz, 17 il artıq bir güdün ömrüdür də. Bu mahnılar sevilir, yaşayır və bizim musiqiçilərimiz, cavan uşaqlar da mən görəm başlarım buluyurlar musiqi, yəni melodiyanı bilirlər. Yəni, böyük xoşbəxtlik hissi keçirirəm.